Siz mənə dediniz. Mən arvadım ruhuna getdim, üzr istədim. Yox, mən demədim. Hacı dedi, barırsa mən demədim. Amma yenə deyirəm ki, mən onu bayramla barışmağa görə getmədim. Getdim uşağımın da məzarını gördüm. Mən inanın ki, Səbinə xanım şahidi olub ki, mən bayramdan çox onun anasının məzarının üstündə ağlamışam. Bayrama görə yox. Düz deyir. Qaldı barışmaq deyilsə, Xoşqədəm xanım, xahiş edirəm sizdən, mən oradan baxıram. Amma Elnurə xanım onu düz deyir, məndən düz deyir, acığı da gəlsin, amma o birinci bir düz sözü dedik, dedi, onlardan ailə olmaz. Bunu mən deyirəm, Xoşqədəm xanım, sizə qurban olum, sizi məni daha axırıncı dəfə, mən bayramla barışmaq istəmirəm. Mən deməmişəm barışmaq, mən demişəm ki, mən barışığa inanmıram. Hacı da məni qoymur işə, o bayram, o hacı. Mən bayramla barışmağa cəhd eləmişdim bugündə, amma o orada ki, dedi ki, mən barış səhərdəndir, bayram sağ mən salamadım. Xayiş edirəm sizdən. Boşanma işimi Xoşqədəm xanım bitirin, artıq sizə yalvarırım. Ay bacı, mən hakim deyiləm, ey məhkəmədədir. Yalvarırım sizə, nə olar. Xeyr, o düzünü deyil, o düzünü deyil. O bilir ki, bizdən ailə olmayacaq. Elnurə xanım düzünü deyil. Elə, düzünü deyil. Bu alqışlanmalıdır. Sən subut elə girək. Bu alqışlanmalıdır. Bayramla bizim münasibəm ailənin məzarlığına getməyəcəm. Siz elə zorla kafeli kafeli yapışdırırsınız. Hacıya dinin, hacı. Mərməri mərmərə yapışdırır. Nə eləməkisən, ay hacı? Hacı yenə deyir, hacı güzəl bir insandır. Hacı mənə dayıdan, hacı heç kim deyə ailə birləşdirmək üçün. Hacı istəmir. Bir dənə sual verək də görsünmə. Mən bayramla heç bir zaman barışmayam, nəfsə.